Axşamınız xeyir. Avqust ayının 21-ini olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublika ərazisində havanın əsasən yağmursuz keçəcəyi, lakin axşam bəzi dağlıq bölgələrdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Dolu çəkəcəyi ehtimalı var. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında gecə şimşək çaxacağı, ara bir yağış yağacağı bildirilir. Gecə 15-20, gündüz 32-37 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbər rayonlarında axşama doğru yağmur lava müşahidə ediləcək. Havanın temperaturu gecə 9-14, gündüz 16-21 dərəcə isti təşkil edəcək. Qarabağ və Qərb zonasında axşam saatlarında yağış yağacağı bildirilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayılda havanın isti keçəcəyi gözlənilir. Sinoptiklər gecə 17-22, gündüz 30-35 dərəcə isti olacağını vəd edirlər. Balakən, Zəqat, Alaqax, Şəki, Oğuz, Qəbələ, İsmailı, Axsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusarda axşama doğru bəzi yerlərdə şimşək çaxacağı, yağış yağacağı bildirilir. Temperatur gecə 15-20 dərəcə isti, gündüz 28-33, dağlarda gecə 8-13 dərəcə isti, gündüz müsbət 16-21 dərəcə arasında dəyişəcək. Mərkəzi Aran rayonlarında isti hava şəraiti olacaq. Termometrlər gecə 18-23, gündüz 32-37 dərəcə istini göstərəcək. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada günəşli hava hökm sürəcək. Hərarət gecə 19-22 dərəcə isti, gündüz 28-33, dağlarda gecə 15-18 dərəcə isti, gündüz 20-25 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Havanın temperaturu gecə 19-22 dərəcə isti, gündüz müsbət 32-35 dərəcə olacaq. Gəncədə yağmursuz hava müşahidə ediləcək. Qərb küləyi əsəcək. Temperatur gecə 17-22, gündüz 30-35 dərəcə isti təşkil edəcək. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Hər kəs uzun ömürlü olmaq istəyir, ancaq heç kəs qocalmaq istəmir. Ruhunuz daim gənc qalsın. Sağ olun, salamat qalın.